Görün neler yazmışam, yine bir eser yazmışam. Bu xalqın taleyindən, dərdindən, gileyindən edim sizlərə söhbət. Belə olubdu bu dəhşət. 88-ci il aranı qatdılar qəfil. Köhnə ədavət ilə, Rusun siyasəti ilə erməni daşnaqları tutdular torpaqları. Xalqı el obasından, yurdundan, yuvasından eylədilər didərgin. Hamı əhvalı gərgin, ayrıldı vətənindən, çölündən, səmənindən. Çoxsu aralı qaldı, ürək yaralı qaldı, gözlənilməz hal oldu, Qarabağ işğal oldu. Gəldi 90-cı il, soyuq qarlı bir fəsil, Qarbaçovun fitvası, SSR imperiyası, Rus hərbi maşınları, o Sovet qoşunları dinc əhalini qırdı, sağalmaz yara vurdu. Yanvarın 19'u qanlar əritdi buzu, Bakı tarimar oldu, 20 yanvar oldu. 91-ci ildən Xankəndi getdi əldən, 92 fevralı oldu Xocalı işğalı. 25-i günü gecə baş verib Allah necə, şəhəri talan etdilər, güllə baran etdilər. 63 nəfər uşaq öldürüldülər nahaq, 106 nəfər qadın aldılar şəhid adın. 70'i qoca qarı puç oldu həyatları, 8 büsbütün ailə məhv oldu tamamilə. 487 kəs ömürlük oldu şikəst, 155 uşağın söndürdülər çırağın. Ömürlük dərd aldılar, hamısı yetim qaldılar. 1275'i bilinməz oldu işi, əsir düşdülər hədər, yox neçəsindən xəbər. Bəşəriyyətin haq səsi, Xocalı faciəsi. 92 mayında, gözəl bir yaz ayında, Qafqazın cənnəti olan Şuşanı etdilər talan. Cıdır düzü topxana, tam boyandı alqana. Abidələr, məzarlar, tarixi yadigarlar, muzeylər, idarələr, meçidlər, minarələr, Natəvanın bölgəsi, Vaqifin məqbərəsi, hamısı da talan oldu, xanələr viran oldu. Şuşadan 10 gün sonra Laçını saldılar tora, may ayının 18'i getdi Laçın dəhlizi. Qartalların yaylağı, Laçınların oylağı, qanlı dərə yuxarı, Sultan bəyin diyarı. Zəngəzurun bir qolu, Şuşa Xocavənd yolu, Kəlbəcərin qardaşı, Türkiyelinin birbaşı. Tarixi çox qədimdir, hardan alım mən indi, həkərini, turşsunu, yox əvəzi uyğunu. 92-ci ildə talan oldu bir eldə, 2 oktyabrda Xocavənd qaldı darda. 93'ün apreli getdi Kəlbəcər eli, xəyanətin qurbanı sevindirdi düşmanı. Getdi qızıl mədənim, süzayətim, bəhmənim, o aşıq şəmşir elim.